Qarşıdan gələn bayramları qeyd etmək üçün bir çoxları alışverişə elə indidən başlayıb. Bayram qabağı təyyamları hazırlamaq üçün isə ucuz və keyfiyyətli ərzaq axtarışı daha intensiv hal alır. Belə yerlərdən biri kənddən şəhərə yarmarkasıdır. İndi birbaşa bağlantıda əməkdaşımız Səbinə Şükürova qiymətlər barədə danışacaq. Salam Səbinə, buyurun, eşidirik sizi. Salam Aydın. Hazırda Gənclik metro stansiyasının yaxınlığında yerləşən kənddən şəhəri yarmarkasındayıq. Bu yarmarkada müxtəlif məhsullar təqdim olunub. Belə ki, qiymətlərə keçməzdən əvvəlcə yarmarka haqqında məlumat vermək istəyirəm. Burada 50-yə yaxın fermer, daha doğrusu 50-yə yaxın regiondan 70-ə yaxın fermer, 80-ə yaxın kənd təsərrüfatı məhsulu təqdim edir. Məhsullar kifayət qədər müxtəlif çeşiddədir. Hər çeşiddə məhsullar var. Burada meyvə, tərəvə, müxtəlif göyərti, süd məhsulları, ət məhsulları var. Bura gələn, burada iştirak edən hər bir fermer tamamilə pulsuz iştirak edir. Əvvəlcə onu qeyd etmək istəyirəm. Onlara müxtəlif şərait yaradılır, logistik problemləri həll olunur. Hər cür məhsullar, yenə deyirəm, hər cür məhsullar var. Əvvəlcə sizə qiymətləri göstərmək istəyirəm. Məsələn, 1 kilogram şabalıt, şabalıdın qiyməti 5 manatdır. Məsələn, badam 15 manatdır, ləpə 10 manatdır. Aha. Sonra... Onu demək istəyirəm ki, bu piştaxtada göstərilən qiymətlər ancaq bu piştaxtaya məhsuldur. Çünki digər piştaxtalarda qiymətlər fərqlənə bilər, hansındası daha ucuz, hansındası daha baha ola bilər. Bununla yanaşı burada göbələk var, pomidor var, digər piştaxtalarda kartof və soğan məhsulları da var. Göbələk 2 manat 50 qəpikdir. Səhv etmirəmsə, girişdə stand qoyulub, haradakı bütün qiymətlər göstərilib. Göbələyin elə başlanğıc qiyməti 2 manat 50 qəpikdən başlayır. Burada, yenə deyirəm, məsələn, heyva var. Gördüyünüz kimi, heyvanın qiymətində də fərqlər var. Bu heyva 1 manatadır. Yanındakı heyva isə 60 qəpikdəndir. Yəni, burada digər məhsullar da var. Apelsin var, mandarin var. Xahiş edirəm, operatorumuza göstərsin onları. Mandarin 1 manatada var. Daha böyükləri 1 manat 50 qəpiyə. Burada məhsulların keyfiyyətinə zəmanəti verir Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi. İzləyicilərimiz üçün onu da əlavə etmək istəyirəm ki, bu yarmarka ayın 17-sindən başlayıb 30-una dək davam edəcək. Hər gün saat 9-dan, səhər saat 9-dan, axşam 7-yə qədər davam edir yarmarka. Hazırda iş saati olduğuna görə alıcı sayı nisbətən azdır. Amma canlı bağlantıdan əvvəl biz satıcılarla danışdıq. Axşam saatlarını dək insan sayı, yəni alıcı sayı burada artır. Yaş fərqi yoxdur, yəni kiçik balacalar da gəlir, orta yaşlı uşaqlar da gəlir, alır ev üçün müxtəlif məhsullar. Hətta burada lobya da var, noxud da var, onları da göstərə bilərik sizə. Yəni bizdən hələlik çatdıracağımız bu qədər. Növbəti buraxılışlarımızda daha ətraflı məlumatı sizə verəcəyik. Qiymətlərlə bağlı. Buyurun, söz sizdə dəyir. Təşəkkür edirik Səbinə. Ətraflı məlumata görə bazara gedən biri kimi deyə bilərəm ki, qiymətlər kifayət qədər əl çatandı, həm də növünə görə də dəyişir. Təşəkkürlər.